Danışma əvvəlki debatlarda qaldırılan iki məsələyə dair qısa araşlarla başlamaq istəyirdim. Bunun biri haqqında dəfələrlə burada söhbət aparılan Vidadi İskəndərov haqqındadır. Bildirmək istəyirəm ki, 2002-ci ildə Azərbaycan Respublikasının prokurorluq orqanlarında çalışarkən buraxdığı ciddi nöqsanlara görə baş prokurorun əmri ilə Vidadi İskəndərov vəzifəsindən qovulubdur. Prokurorluq orqanlarından qovulubdur. Bundan əlavə 2011-ci ildə törətdiyi qanunvericilik əməllərə görə Göyçay rayon məhkəməsi tərəfindən azadlıqdan 3 il müddətinə məhrum edilibdir. Bundan əlavə 2016-cı ildə Azərbaycanda dövlət çevrilişinə çağırışlarla əlaqədar qanuna zidd hərəkətlərinə görə haqqında barəsində cinayət işi qaldırılıbdır. Lakin Azərbaycanda yaşamadığına görə axtarış elan edilibdir. İkinci məsələ Bilik İnşaat firması ilə əlaqədardır. Bu firma tərəfindən insanlar kütləvi surətdə aldanmağa məruz qalınıbdır. Və bunların haqqında, bu firmanın rəhbərliyi haqqında 2014-cü ildə məhkəmə tərəfindən 15 il müddətinə azadlıqdan məhrum edilmə haqqında qərar qəbul olunubdur. 2014-cü ildə bunlar apellyasiya məhkəməsinə müraciət edərək 15 illik azadlıqdan məhrum edilmə müddətini apellyasiya məhkəməsinin vasitəsilə 6 ilə indiriblər. Respublika prokurorluğu tərəfindən bununla əlaqədar protest verilibdir və bugün hal-hazırda həmin məsələ ilə əlaqədar Ali Məhkəmədə araşdırma aparılır və güman edirəm ki, Ali Məhkəmə qanun çərçivəsində düzgün və ədalətli qərarı qəbul edəcəkdir. Təbii ki, mən bu prosesə Azərbaycan prezidenti olmaq üçün qoşulmuşam və prezident olmaqda da məqsədim gənclik illərindən Azərbaycan xalqı, Azərbaycan dövləti üçün nəzərdə tutum ideyalarımı həyata keçirməkdir. Biz bütünlükdə xalqımızın və millətimizin gələcəyi ilə bağlı həyata keçirmək istədiyimiz proqramı 3-4 şüar şəklində ifadə etmişik. O şüarlardan biri millətə sayğıdır. Millətə sayğı dedikdə biz nəyə nəzər tuturuq? Bilirsiniz ki, hər bir millət öz adı ilə adlanmaqdan fəxr duyur. 1936-cı ildə Stalin əmri ilə Azərbaycan türklərinin adı qadağan olunub və bugün də Azərbaycan dövlətinin etnik çoxluğunu təşkil edən Azərbaycan türkləri öz adı ilə hallanmır və bizim öz adımızın özümüzə qaytarılmasına cəmiyyətdə ciddi bir müqavimət var. Mən prezident olaraq birinci növbədə Azərbaycan türklərinin adını öz qaytaracağım. İkinci, millətə hörmət deyəndə mən nəzərdə tuturam ki, Azərbaycan xalqının tarixinə bir tam kimi baxmaq, onun tarixinin qələbə tarixini ona təbliğ etmək və yeni nəsillə onların atababalarının apardığı o məşhur siyasəti əlaqələndirməkdir. Bugün Azərbaycanda yeni Azərbaycan partiyası belə hesab edir ki, Azərbaycan tarixi Heydər Əliyevlə başlayıb. Zəfərçilər elə hesab edir ki, Azərbaycan tarixi Əlfəz Elçi bəylə başlayıb. Müsavatçılar elə hesab edir ki, Azərbaycan tarixi Məmməd Əminlə başlayıb. Halbuki Azərbaycan tarixinin şanlı səhifələrini yazan kişilərin sırasında Şah İsmayıl Xətai, Nadir Şah, Qacar Şah kimi çox möhtəşəm dünya miqyaslı insanlar olub və bu insanlara biz sahib çıxmadığımıza görə başqa xalqlar bizim tariximizə sahib çıxır. Mən prezident olaraq birinci növbədə Azərbaycan xalqının öz tarixini özünə qaytararam. Hörmətli seçicilər, millətə sayğı dedikdə mən birinci növbədə millətə yalan danışmamağı nəzərdə tuturam. Bugün Azərbaycan iqtidarı demək olar ki, Azərbaycanı yalanlarla idarə edir. Prezidentliyə namizəd İlham Əliyevin seçki proqramında təhsil mərkəzi strateji yerlərdən birini tutur. Bu hər şeydən əvvəl onunla əlaqədardır ki, biz təhsilə cəmiyyətin keyfiyyətinin, yəni cəmiyyətin ümumi mədəni səviyyəsinin vacib göstəricisi və fundamental əsaslarından biri kimi baxırıq. İkincisi, təhsil bizim tərəfimizdən, Prezident İlham Əliyev tərəfindən cəmiyyətin məhsullar qüvvələrinin ən vacib elementlərindən biri hesab edilir. O cəmiyyətlər varlıdır, iqtisadiyyatı inkişaf edib ki, orada təhsil inkişaf edib, təhsil yüksək səviyyədədir. Hörmətli seçicilər, iqtidarların birinci vəzifəsi idarə etdiyi xalqa hörmət eləmək, ona yalan danışmamaqdır. Azərbaycan iqtidarı demək olar ki, yalanlarla Azərbaycanı idarə edir. Mən bir fakt demək istəyirəm.
Azərbaycan milli valyutası devalvasiya məruz qalmamışdan bir həftə qabaq Milli Bankın rəhbəri Elman Rüstəmovdan soruşurlar ki, belə bir söhbət gəzir ki, milli valyuta devalvasiya olacaq. O deyir ki, bu yalandır, təxribatdır, belə bir şey yoxdur. Bir həftədən sonra manat devalvasiya olur və Azərbaycan vətəndaşları 10 milyard dollar ziyana düşür. Bir il ərzində Azərbaycan bankları qətiyyən Azərbaycan manatı ilə kredit vermirlər, ancaq dollarla kredit verirlər. Bunu da əsaslandırırlar ki, manat yoxdur. Amma həmin Elman Rüstəmov devalvasiyadan bir neçə vaxt əvvəl 800 milyon manat kredit götürür və devalvasiyadan sonra 1 milyard dollardan artıq qazanc əldə edir. Qazaxıstanda eyni ilə Qazax valyutası devalvasiya olmamışdan qabaq Nursultan Nazarbayev çıxır televizora. Qazaq xalqına müraciət edir ki, pullarınızı xarici valyuta hesablarına köçürdün, çünki biz devalvasiya edəcəyik. Və devalvasiya olur, Qazaq xalqı bir qəpək də olsun uduzmur. Azərbaycan xalqına, Azərbaycan məmurlarının Azərbaycan xalqına yalanı isə milyardlarla dollar Azərbaycan vətəndaşlarına ziyana salır. Son vaxtlarımızın ən vacib xüsusiyyətlərindən və göstəricilərindən biri bundan ibarətdir ki, Azərbaycanda təhsilə, elmə böyük dövlət dəstəyi verilməkdədir və bunu mən bir neçə rəqəmlərlə sübuta yetirməyə çalışacağım. 2003-cü ildən bu yana Azərbaycanda təhsilə ayrılan dövlət büdcəsindən vəsaitin həcmi 7,6 dəfə artıbdır. Mən belə hesab edirəm ki, bunun nə qədər böyük bir artım olduğunu təsəvvür etmək o qədər də çətin deyil. İkincisi, Azərbaycanda bu illər ərzində 3100 orta məktəb tikilibdir. Təsəvvür edin ki, bu bütünlükdə Azərbaycanda mövcud olan məktəblərin təxminən 60 faizinə bərabərdir. 40 faizi əvvəldən tikilən məktəblərdir. Onlarla universitetlər, dövlət universitetlər və özəl universitetlər yaranır. Və beləliklə də Azərbaycanda təhsilin inkişafı üçün hər bir dövlət dəstəyi və eyni zamanda infrastruktur yaradılıbdır. Bununla əlaqədar olaraq Azərbaycanda ali təhsilli kadrların və alimlərin sayının az olmasına əlaqədar bayaq burada göstərilən statistikaya mən istəyərdim ki, daha dəqiq yanaşaq. Məsələ burasındadır ki, o cəmiyyətlərlə bizim, yəni Gürcüstan və Ermənistanla Azərbaycan cəmiyyətinin strukturunda çox ciddi fərqlər var. Ondan ibarətdir ki, bu fərqlər Azərbaycanda 18 yaşına qədər olan uşaqlar Azərbaycan əhalisinin 27%-ni təşkil edir. 29 yaşa qədər olan insanlar isə, əhali isə bütövlükdə Azərbaycan əhalisinin yarısını təxminən təşkil edir, 47%-ni təşkil edir. Bu o deməkdir ki, Azərbaycanda təhsil, ali təhsilə qədər olan yaşlı əhali Ermənistanda və Gürcüstanda olan yaşlı əhalidən xeyli dərəcədə yüksəkdir. Azərbaycan gənclərin çox olduğu bir məmləkətdir və bu kontekstdən yanaşlıqda bayaq sizin gətirdiyiniz rəqəmlər arasındakı fərqlər əhəmiyyət dərəcədə dəyişəcəkdir. Bir arada bir daha Azərbaycan iqtidarının güya yalan deməsi haqqında heç bir fakta sökənilməyən bir iddia səsləndirildi ki, mən bunu yaxın bıraxmaq istəmirəm, onu qətiyyətlə rədd edirəm. Banklardakı krizislə əlaqədar onu demək istəyirəm ki, bank krizisini mən bütövlükdə təbii fəlakətə bənzədirəm, təbii fəlakət gəldiyini xəbər vermədiyi kimi, bank krizisləri də öz gəldiyini xəbər vermir. Belə olsaydı, dünyanın heç bir yerində nə valyutalar qiymətdən düşərdi, nə bank krizisləri başlayardı, nə 2007-ci ilin böyük fəlakətli böhranı başlayardı. Ona görə də Azərbaycan iqtidarını yalan deməkdə suçlamağı mən ümumiyyətlə böyük suç hesab edirəm. Mən yalan danışıramsa, sən burada deyə bilərsənmi ki, Azərbaycanda neçə adama siz subsidiya veribsiniz, neçə adama pulsuz ev veribsiniz və neçə adama da mebel veribsiniz? Siz deyə bir nəfəri deyə bilməz. Onda yoxsulluğu necə adam qaldırırsınız? Və yaxud da işsizliklə bağlı. Bəli, Azərbaycanda bu il 1 milyon rəsmi statistikaya görə, sosial müdafiə fonduna daxil olan pullara görə 1 milyon 500 min iş yeri açılıb. Amma gedin, konkret olaraq həmin iş yerlərini yoxlayın, görün, doğrudan da Azərbaycanın iş yeri varmı? Yox. İş adamları sosial müdafiə fonduna pul keçirdirlər, amma faktikolar orada insanlar işləmir. Çünki onları məcbur edir ki, siz iş yerləri açmalısınız, iş yerləri açmalısınız, heç bir imkan yoxdur. Və beləliklə, dövlət büdcəsində müəyyən bir işsizliyin ardından qaldırması özünü əks edir, amma sosial həyatda vətəndaşlar yenə də işsiz qalır. Bu cürə xalqla yalan danışmaq, xalqı problemləri həll etmək əvəzinə, problemləri açıq şəkildə belə deyək, müzakirə etmək əvəzinə, üstünü örtmək və rəqəmlərlə, burada rəqəmlər deyilsin, təhsillə bağlı, idmanla bağlı. Azərbaycanda elm və təhsildən danışmaq gülüşdür. Çünki dünya standartlarına görə dövlət büdcəsində 2%-dən artıq elmə pul ayırmayan heç bir ölkədə elmdən inkişaf danışmaq olmaz.
Prezident aparatının rəhbəri Ramiz Mehdiyev özü etiraf edir ki, son illər Azərbaycanda elmlər, doktorların hamısı dövlət məmurları, komitə sədrləri, Yeni Azərbaycan Partiyasının rəhbərləridir. Akademiyada illərlə əziyyət çəkən, çox ciddi elmi işlə görən insanlar isə elm pilləsində bir adım irəli gedə bilmirlər. Siz nədəndən, hansı təhsildən, hansı idmanlardan, gedib xaricdən idmançılara gətirirsiniz, onlar da gedirlər, doping içirlər, sonra da məlum olur ki, Azərbaycan əldə etdiyi nailiyyətlər hamısı ləğv olub. Hansı siz idmandan, hansı sağlamdan danışırsınız, Azərbaycanda gənclər arasında birincili vərəm xəstəliyi nə qədər inkişaf edib? Hansı idmandan danışırsınız ki, Azərbaycan əhalisinin boy artımı dünyada ən aşağı səviyyələrdən biridir? Əgər doğrudan da sizin düşündüyünüz kimi Azərbaycanda idman varsa, gərək bizim gənclərimiz boy buxununa görə, duruşuna görə, baxışına görə seçilsin. Baxın, çıxın küçəyə, baxın, görə cavan-cavan uşaqların hamısı beli bükülüb. Ona görə də əgər bir problem varsa, bunu xalqa açıq demək lazımdır. Bax, bizim pulumuz yoxdur, bunu eləyə bilmirik, düşmən bunu qoymur, o bunu qoymur. Amma yalandan demək ki, biz yoxsulluğu ləğv edirik, işsizliyi ləğv edirik və ortalıqda da yoxsullar, dilənçiləri məruz qalır, ölkəni tərk edir və yaxud da ölkədə bu il mart ayının 20 günündə 2000 cinayətkarlıq faktı qeyd olunub. Bunu Daxili İşlər Nazirliyinin rəsmi bəyanatından deyirəm. Yoxsulluq olmayan yerdə cinayətkarlıq necə ola bilər? İqtidara qarşı bir neçə əsassız iddialara mən cavab vermək məcburiyyətindəyəm. Azərbaycan dövləti heç kimə kömək etmir deyənə cavab vermək istəyirəm ki, Azərbaycan dövləti və hökuməti hər il 200 milyon manat ünvanlı sosial yardım üçün pul ayırır. Bu, geriyə qaytarılmayan pullar deməkdir və bu, hər il 100 min ailənin aylıq 100-150-200 manat müavinətlə təmin olunması deməkdir. Hər il güzəşli kreditlər verilir və ümumiyyətlə bu müddət ərzində 2 milyard manat sahibkarlara güzəşli kreditlər verilib və o kreditlər sahibkarlığın inkişaf etməsinə köməklik göstəribdir. Yoxsulluğun aradan qaldırılmasında Azərbaycan dövlətinin götürdüyü yollan ondan ibarət ki, iş yerləri açır, əmək haqlarını artırır, pensiyaları artırır və beləliklə də yoxsulluq aşağıya düşür. Yoxsulluğu həll etməyin əsas yolu dünyada bundan ibarətdir. İş yerləri ilə əlaqədar, dediyinizlə əlaqədar onu demək istəyirəm ki, 1,9 milyon iş yerləri açılıb və bu illər ərzində, 2003-2017-ci illər ərzində Azərbaycanda əhali 1,5 milyon nəfər artıbdır. Artırılmış bu iş yerləri o 1,5 milyon artan əhalini işlə təmin etmək üçün verilibdir. Bu deməkdir ki, Azərbaycanda əhali sürətlə artır və təbiidir ki, hökumət çalışmalıdır ki, iş yerlərini sürətlə artırsın ki, işlə insanlarımız təmin olsunlar. Hörmətli seçicilər, hakimiyyətin əsas vəzifəsi xalqın qayğısında, kütləvi şəkildə xalqın qayğısında qalmaqdır. Bugün Azərbaycan xalqının istifadə edə biləcəyi çimərliklər, meşə sahələri, dağ zonaları məmurlar tərəfindən zəbt olur, vətəndaşlar ora buraxılmır. Hətta bu azmış kimi şəhərin özündə də vətəndaşlar sıxışdırılır. Məsələn, Həzəslanov metrosunun yaxında Məhəmməd Hadi küçəsində kvadratlar deyən ərazidə 300 ailənin yaşadığı bir yerdə kiçicik bir bağça var. İş adamları indi o yenidən bina tikməsidir və belərin də vətəndaşların havasını demək ki, əlindən alırlar. Mən prezident olaramsa, birinci növbədə vətəndaşların hüquqlarını qoyuram və onların kütləvi istirahatın qayğısına qalaram. Hörmətli seçicilər, Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin mərkəzində duran yeganə ali məqsəd Azərbaycan xalqına xidmət etməkdən ibarətdir. Prezidentimiz dəfələrlə bunu bildirib və prezident kampaniyasının da əsas şüarı yenə də Azərbaycan xalqına xidmət etməkdən ibarətdir. Bu, eyni zamanda Azərbaycanın təhsil sferasından da əlaqədardır. Prezident İlham Əliyevin çox gözəl bir ifadəsi var. Neft kapitalını insan kapitalına çevirmək. Azərbaycanda təhsillə bağlı aparılan siyasətin də əsas məqsədi bundan ibarətdir ki, Azərbaycanda insan indeksi inkişaf etdirilsin. İnsanlar layiqli təhsil alsınlar və eyni zamanda aldıqları bu təhsildən Azərbaycanın iqtisadiyyatının inkişaf etdirilməsi üçün, bütövlükdə Azərbaycan insanının həyatının yaxşılaşdırılması üçün ən faydalı şəkildə istifadə etsinlər. Azərbaycan hökuməti bu işlərin həyata keçirilməsi üçün sistemli dövlət proqramları hazırlayıb və həmin dövlət proqramlarının bundan sonraki illərdə də uğurla həyata keçirilməsi üçün kifayət qədər etibarlı əsas mövcuddur və eyni zamanda kifayət qədər kadr potensialı mövcuddur. Düşünürəm ki, siz Prezident İlham Əliyevi dəstəkləyirsiniz və bundan sonra da dəstəkləyəcəksiniz. Aprel ayının 11-də İlham Əliyevə səs verməklə bu proqramların uğurla həyata keçirilməsinə səs vermiş olacaqsınız.